Xanımlar, sizə bir dənə sirr açım. Kişilər qızıl alanda iki hiss keçirdir. Birincisi həyəcan, ikincisi də ki, qızılın qiymət qorxusu. Amma düzgün seçim eləyəndə hər iki hissin qorxusu keçir. Düzgün seçim də ki, harda? Bizdə. Gəlin sizə bir dənə belə möhtəşəm üzük göstərim. Bu üzüyümüzü yaxından baxın. Safir qaşla və brilliant qaşlarla düzülüb. 750 əyardadır, Rose Goldda. Bu üzüyümüzün fərqliliyi odur ki, qaşları ilişmir. Gündəliyə də taxmaq olur. Gözəl tədbirlərə, məclislərə də taxmaq olur. Həm də safir qaşlı, Rose Goldu bir yerdə alanda rəngləri də çox möhtəşəm görsənir. Bu üzüyümüzün çəkisi 5 qramdır. Karat yarımda brilyantı var. Qiyməti isə endirimə salmışıq. 3600 manatdır. Kişilər, siz qorxmayasınız deyə qiymətləri də endirimə salmışıq. Rahat ürəkli gələ bilərsiniz.